Vyetnam hərbi hava qüvvələrinə məxsus Su-22 qırıcı mərkəzi Quan Kham əyalətində təlim uçuşu zamanı qəza uğrayıb. Pilot katapult edib. Bu barədə ölkənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, havaya qalxdıqdan 10 dəqiqə sonra pilot hərbi təyyarədə problemlər olduğunu deyib və ona qırıcını insanların yaşadığı ərazidən uzaqlaşdırmaq əmri verilib. Qeyd edilib ki, qırıcı uçuş əmmaz olağından 19 kilometr cənubda qəzaya uğrayıb. Katapultdən pilotun səhhəti sabitdir.